Sumqayıt şəhər 39 saylı orta məktəbin 7B sinif şagirdi Fuad Beylərli vəfat edib. Bu barədə sosial şəbəkələrdə məlumat verilib. Yeniyetmənin uzun sürən xəstəlikdən sonra dünyasını dəyişdiyi bildirilib. Bakı şəhəri Suraxanı rayonunda 19 yaşlı qız dəm qazından boğulub. Hadisə ötən gün Dədə Qorqud qəsəbəsində qeydə alınıb. 2006-cı il təvəllüdlü Şövqiyə Hilal qızı Baxşıyeva yaşadığı evin hamam otağında dəm qazından zəhərlənərək dünyasını dəyişib. Yaxınları onun meyidini gecə saat 04 radələrində aşkar ediblər. Faktla bağlı araşdırma aparılır. Gəncədən dərmandan zəhərlənən 22 yaşlı oğlanın vəziyyəti açıqlanıb. Bu barədə Tibbi Ərazi Bölmələrini İdarəetmə Birliyindən məlumat verilib. Bildirilib ki, vəziyyəti qənaətbəxş hesab olunan şəxs ambulator müalicə üçün evə buraxılıb. Mayın 1-i saat 23:30 radələrində 2002-ci il təvəllüdlü şəxs Gəncə şəhər Birləşmiş Xəstəxanasının nəzdində olan akademik Zülfüqar Məmmədov adına xəstəxananın təcili tibbi yardım şöbəsinə hospitalizasiya olunub. Dərman zəhərlənməsi diaqnozu təyin edilən pasiyentə zəruri tibbi xidmətlər göstərilib. Vəziyyəti qənaətbəxş hesab olunan şəxs ambulator müalicə üçün evə buraxılıb.